Ermənilərə Şurnuq kəndini boşaltmaq üçün bir gün vaxt verildi. Ordumuza dəstək üçün videonu bəyənib fikirlərinizi yazın. Erməni dığaları bu tərz videolara dislike atır. Azərbaycanlılar ermənilərə Zəngəzurun Şurnuq kəndinin yarısını boşaltmağa bir gün vaxt veriblər. Bunu Gorus Meriyasının sədir mavini Menio Ofsepyan açıqlamasında bildirib. O deyib ki, Azərbaycanlılar ərazinin sabah səhərə qədər azad olunmasını tələb ediblər. Onlar sakinlərə və kəndin başçılarına deyiblər ki, 10 gün əvvəl bu barədə Ermənistan rəhbərliyinə məlumat veriblər. Ofsepyan həmçinin deyib ki, Şurnuq sakinləri hökumətə etiraz olaraq kənddən keçən yolu bağlayıblar. Bu avtomobil yolu da Azərbaycana keçib. Əhali bu barədə kimə məlumat verildiyini, kimin xəbərdar olduğunu anlamaq istəyir. Söhbət 12 evdən və ona bitişik torpaq sahəsindən gedir. Bu böyük ərazidir. Sədr müavini vurğulayıb ki, baş nazir Nikol Paşinyandan indiyə qədər qanedici bir söz eşitməyib. Onun sözlərinə görə baş nazir artıq vəziyyətə nəzarət etmir. Çavuşoğlundan Qarabağ açıqlaması. Bu nəticə vermədi. Qarabağ münaqişəsinin həlli ilə bağlı 30 illik diplomatik dialoglar bir nəticə vermədi və Azərbaycan hərbi yolu ilə qanuni haqqını təmin etdi. Axaras xəbər verir ki, bunu Türkiyə Xarici İşlər Naziri Mövlud Çavuşoğlu deyib. Türk milləti olaraq Azərbaycana dəstək veririk. Azərbaycanın təkcə qardaş olaraq deyil, həm də onun haqlı olduğu üçün yanındayıq. Bundan sonra da Azərbaycana dəstəyi davam etdirəcəyik. Azərbaycana məxsus puanın səsinə məhəl qoymayan erməni polkovnik leytenant həbs olundu. Ermənistanda hərbi hissələrdən birinin komandir mavini polkovnik leytenant Artur Davtyana həbs olunub. O, Dağlıq Qarabağda döyüş əməliyyatları zamanı 18 hərbi qulluqçusunun ölümünə bir nəfərin isə yaralanmasına səbəb olan əmr verilməklə şübhəli bilinir. Sputnikin xəbərinə görə bu barədə Ermənistan prokurorluğundan mətbuat xidmətinə məlumat verilib. Ölən hərbiçinin atası baş prokuror Artur Davtyana bir məktub ünvanlayaraq oğlunun Qarabağa göndərilməsini öyrəndikdən sonra şəxsi heyəti dəstəkləmək üçün avtomobili ilə oraya getdiyini yazıb. Onun sözlərinə görə oktyabrın 9-da Xanlıq kəndi ərazisində Azərbaycan silahlı qüvvələrinə məxsus zərbə puasının səsinin eşidilməsinə baxmayaraq hərbi hissə komandirinin müavininin maşından düşən hərbiçilərə onun içərisinə minib hərəkətə davam etməsinə əmr etdiyini şahidi olub. Dəqiqələr sonra avtomobil pilotsuz təyyarənin atəşinə tutulub və içərisindəki əsgərlər ölüb. Prokuror istintaq komitəsinə bir məktub göndərib. İlkin istintaq zamanı hadisənin həqiqətən də belə baş verdiyi məlum olub. Bununla yanaşı Ermənistanın hava hücumundan müdafiə qüvvələrində bir sıra ciddi problemlərin mövcudluğu da qeyd edilib. Əldə olunan dəlillərə əsasən polkovnik leytenant hərbi vəziyyət zamanı səlahiyyətindən ağır nəticələrə səbəb olan sui-istifadə ittihamı ilə irəli sürülüb. Elə həmin gün o həbs olunub. Bakı bir tərəfli hərbi əməliyyat keçirəcək. Qarabağı tərk etməyən və Azərbaycan əskərlərinə hücum edən erməni yaraqlıları müharibədəki məğlubiyyətinə görə qisas almağa və atəşkəsi pozmağa çalışırlar. Axaras xəbər verir ki, bunu Rusiyanın Info24 Rus saytına açıqlamasında Rusiyalı politolog Sergey Markov deyib. Onun sözlərinə görə Qarabağ meşələrində müharibənin davam etməsini istəyən daha radikal qüvvələrin nümayəndələri qalıb. Bu qüvvələr Rusiya sülh məramlarında da təhlükə törədir. Düşünürəm ki, bu müəyyən dərəcədə yerli əhali ilə, amma ilk növbədə də terror fəaliyyətində zəngin təcrübəsi olan Daşnaqstuyun partiyasından olan ultramilliyyətçilərə bağlıdır. Belə birləşmələrin məhv edilməsi çox vacib vəzifədir. Məncə, həm Azərbaycan, həm Ermənistan, həm də Rusiya sülh məramlarının iştirak edəcəyi üçtərəfli hərbi əməliyyat keçirmək lazımdır. Əgər bu baş verməsə, onda Azərbaycan bir tərəfli şəkildə hərbi əməliyyat keçirəcək. Bu hücumlar davam edərsə, onların məhv edilməsinin zəruriliyi məsələsi də gündəmə gələcək. Dilqəm Əsgərov evindədir. Erməni əsir və girovluğundan azad edilənlər bu gün xəstəxanadan evə buraxılıblar. Pravda az xəbər verir ki, 6 illik girovluqdan sonra azad edilən Dilqəm Əsgərov da evə buraxılanlar arasındadır. Çarukyanın Paşinyanla görüşü 3 dəqiqə çəkdi. Seçilən Ermənistan partiyasının lideri Qarğıq Çarukyan Ermənistanın baş naziri Nikol Paşinyanla görüşü 3 dəqiqə çəkib. Axaras xəbər verir ki, bu məlumatı Pastinfo saytı öz mənbələrinə istinadan yayıb. Məlumata görə görüş zamanı Çarukyan koronavirusa yoluxmamaq ehtimalını bəhanə gətirərək baş nazirin əlini sıxmaqdan imtina edib. Bundan sonra Paşinyan Çarukyandan nəyin qarşılığında konstitusion dəyişiklik planına qoşulmağa razı olacağını soruşub. Çarukyan isə ona cavabında, sənin qatarın çoxdan gedib, bundan xəbərin yoxdur, deyib. Paşinyanın Çarukyana qarşı qaldırılan bəzi cinayət işlərini dayandırmaq təklifinə isə partiya sədri bildirib ki, hökumət çoxdan istefa verməli idi. Xilas olmaq istəyirsənsə istefa ver, Çarukyan deyib. Qeyd edək ki, dünən Paşinyanın Çarukyan və Işıqlı Ermənistan partiyasının sədri Edmond Marukyanla parlamentdə görüşü olub. 190 manat bir dəfənlik ödəmələrin verilməsi başa çatır, rəsmi. Artıq 6-cı dəfədir ki, ölkədə tətbiq edilən
Xüsusi karantin rejimində işsiz və gəlirini itirən şəxslərə 190 manat bir dəfəlik ödəmə verilir. Baku Vesi Oxu Azı Sinadan xəbər verir ki, bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin İctimaiyyətlə Əlaqələr və Kommunikasiya Şöbəsinin müdiri Fazil Talıblı bildirib. Onun sözlərinə görə 190 manatın ödənilməsinin bu günə tamamlanması nəzərdə tutulur. Ümumilikdə 450 milyon manat vəsait işini və gəlirini itirən qeyri-formal çalışan az təminatlı şəxslərə bu məqsəd üçün ödənildi. O bildirib ki, növbəti ildə bir dəfənlik ödəmə ilə bağlı qərar Nazirlər Kabinetindən asılıdır. Yeni ildə daha pozitiv arzularımız var. İnanırıq ki, sərt karantin rejimi olmayacaq və iqtisadi fəallıq bərpa ediləcək. Dekabrın son günü hava belə olacaq. Proqnoz. Bakıda və Abşeron yarımadasında dekabrın 31-də hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən Baku Vesə verilən məlumata görə gecə və səhər bəzi yerlərdə duman, siskin olacaq, mülayim cənub-qərb küləyi əsəcək. Havanın temperaturu Bakıda və Abşeron yarımadasında gecə 4-6, gündüz 8-10 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan yüksək 773 mm civə sütundan 769 mm civə sütuna enəcək. Nisbi rütubət gecə 70-80, gündüz 55-60% təşkil edəcək. Azərbaycanın rayonlarında hava şəraitinin əsasən yağmursuz keçəcəyi gözlənilir. Bəzi yerlərdə arabir duman olacaq. Mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 1 dərəcə şaxtadan 3 dərəcədək isti, gündüz 7-11 dərəcə isti, dağlarda gecə 0-5 dərəcə şaxta, gündüz 5-10 dərəcə isti olacaq. Tibbi meteoroloji proqnoza gəlincə, dekabrın 31-də meteoroloji amillərin mülayim tərəddüdü gözlənilir ki, bu da meteohəssas insanlar üçün əsasən əlverişlidir. Türkiyəyə getmək istəyənlər üçün yeni qayda. Türkiyə xaricdən gələnlər üçün koronavirusa qarşı tədbirlər çərçivəsində yeni qayda tətbiq edib. Baku Vesi Oxu Azı Sinadan xəbər verir ki, bugündən başqa ölkələrdən Türkiyəyə gedənlər uçuş saatindən 72 saat əvvəl verilmiş negativ PCR testini təqdim etməlidirlər. Qeyd olunur ki, çap və rəqəmsal formada PCR testi nəticəsini təqdim etməyən sərnişinlər uçuşa buraxılmayacaqlar. 6 yaşına dək sərnişinlər üçün test nəticəsini təqdim etmək məcburiyyəti yoxdur. Koronavirus pandemiyasının baş alıb getdiyi bu vaxtda immuniteti gücləndirməyin ən yaxşı yolu baldır. Hələ bu bal Lerik və Astara dağlarının məhsuludursa, təbiiliyinə şübhəniz olmasın. Vaxt itirməyə belə dəyməz. Elə indi sifariş edin. Çatdırılma pulsuzdur. 3 kg bal alana 1 kg hədiyyə.